Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Paket kupçalı, mərkəzi kanalizasiya sistemi olan 4 otaqlı tam təmirli həyət evimizlə sizi tanış eləyəcəm. Zəhmət olmasa videomuzu sona qədər izləyin. Məlumatların hər biri videonun daxilində ətraflı şəkildə qeyd olunur. Evin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. Yoldan 150 metr məsafəsi var. 2 sot torpaq sahəsində yerdən 9 daş kürsüdə tikilib. Evin podvalına 2 yerdən girişi var, çardağına da girişi var, qapısının üzərindən yerləşdirilib və ətrafını keçmək üçün də zaborundan geniş məsafəsi saxlanılaraq tikilib. Qazı, suyu, işığı daimi fasiləsizdir. Sayğaclarının da hamısı qoyulub. Bir daha qeyd edirəm ki, evdə mərkəzi kanalizasiya sistemi də var. Ev ipotekaya da yararlıdır. Həyətinə maşın rahatlıqla daxil ola bilər. Həyət də tam daşdır. Dəhliz sistemli evdir, 4 otaqlıdır. 125 kvadrat evin ümumi sahəsidir. Dəhlizə daxil olduqda sağda gəlir birinci evin mətbəxi. Evin tikintisi zamanında yüksək və keyfiyyətli materiallardan istifadə olunub. Çox gözəl evdir. Kim alacaqsa Allah həm alana, həm də satan müştərimizə xeyrini versin inşallah. Bura isə geniş bir qonaq otağımızdır. Evin alt hissəsi tamamilə beton. Üstünün kəməri var. Dörd bir tərəfi də qoşa daşla tikilib. Kombi xətti çəkilib, pollar laminatdır. Hər bir otağın geniş pəncərəsi, hamam sanitar qovşağın aksesuarlarına qədər qoyulub. Az öncə qeyd elədim ki, ev ipotekaya yararlıdır. Sənəd həm evin, həm torpağın kupçası olduğuna görə əgər ki, bank sizə dövlət ipotekası ayırırsa, yaxınlaşıb evimizi istərsəniz nəqd alarsınız, istərsəniz də bank yolu ilə ala bilərsiniz. Evin qiyməti 92 min manat deyilir. Real alıcılara qiymətli endirim olunacaq inşallah. 217 saylı marşrut da evin 150 metr məsafəliyindən keçir. Bu qədər dəyərli YouTube izləyicilərimi, videomuz da artıq bitdi. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Sona qədər izlədinizsə çox təşəkkür edirəm. Göz haqqınızı halal edin.